ARB 24-ün canlı efirində iş vaxtının ikinci hissəsinə başlayırıq. Yeni qoşulanları salamlayırıq, xoş gəlmişsiniz. Efirimizdə hər birinizi xoş gördük, anonsları təqdim edək. Prezident İlham Əliyevin ölkəmizdə işgüzar səfərdə olan Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenko ilə təkbətək görüş olub. SOKAR 2021-ci ildə neftin bir barelinin qiymətini 55-70 dolar diapazonunda görür. Daha ətraflı qurumun rəsmisi İbrahim Əhmədov məlumat verəcək. Milli Gimnastika Arenası bir illik fasilədən sonra yenidən beynəlxalq yarışlara ev sahibliyi eləyəcək. Arenada ilk olaraq mayın 7-sindən 9-una kimi Tokyo Olimpiadasına təsnifat xarakteri daşıyan bədii gimnastika üzrə Dünya Kuboku turniri keçiriləcək. Levonter Petrosyan Qarabağı qaytarmağı Paşinyana hələ 2018-ci ildə təklif edibmiş. Nikol Paşinyan sirləri açmaqda davam edir. Bu və digər xəbərlər ətrafında növbəti irəliyən dəqiqələrdə danışacaq, saatın əsas xəbərlərinə keçək. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev ilə Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenko arasında nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə görüş keçirilib. Azərbaycan prezidenti İlham Əliyevin və Belarus prezidenti Aleksandr Lukaşenkonun iştirakı ilə Azərbaycan-Belarus sənədlərinin imzalanması mərasimi olub. Sənədlərin imzalanması mərasimindən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Belarus prezidenti Aleksandr Lukaşenko mətbuata bəyanatlarla çıxış ediblər. İlin əvvəlindən ölkə əhalisinin sayı 7.994 nəfər və ya 0.1% artaraq 2021-ci ilin martın 1-i vəziyyətinə 10.127.127 nəfərə çatıb. Dövlət Statistika Komitəsinin məlumatına görə 1 kvadrat kilometrə düşən əhalinin sayı 117 nəfər olub. Əhalinin 53%-ni şəhər, 47%-ni kənd sakinləri, 49.9%-ni kişilər, 50.1%-ni isə qadınlar təşkil edir. Hazırda orta hesabla hər 1000 kişiyə 1002 qadın. Yeri gəlmişkən, bu ilin yanvar-fevral aylarında qeydə alınan boşanma və nikah hallarının sayı açıqlanıb. Dövlət Statistika Komitəsinin məlumatına görə, həmin müddətdə Ədliyyə Nazirliyinin rayon qeydiyyat şöbələri tərəfindən 5672 nikah və 2417 boşanma halları qeydə alınıb. Əhalinin hər 1000 nəfərinə nikahların sayı 3.5, boşanmaların sayı isə 1.5 olub. 2021-ci ilin yanvar-martında Türkiyədən Azərbaycana kimyəvi məhsulların ixracı 2020-ci ilin analoji dövrü ilə müqayisədə 30.4% artaraq 108 milyon 501 min dollar təşkil edib. Bu barədə Türkiyənin Ticarət Nazirliyi məlumat verib, 2021-ci ilin martında Türkiyədən Azərbaycana kimyəvi məhsulların ixracı 2020-ci ilin martı ilə müqayisədə 3.7% artaraq 32 milyon 715 min dollar təşkil edib. Mina Təmizləmə Agentliyi Ağdam rayonu ərazisində 3 milyon 600 min kvadrat metrdən çox ərazini mina və partlamamış hərbi sursatdan təmizləyib. Anamanın region üzrə əməliyyat menecerinin sözlərinə görə, əməliyyatlar nəticəsində 143 ədəd tank əleyhinə və 189 ədəd piyada əleyhinə mina tapılaraq zərərsizləşdirilib. Bundan başqa, Ağdam rayonu ərazisində 1251 ədəd partlamamış hərbi sursat aşkarlanıb. Ermənistanın eks-prezidenti Levonter Petrosyan 2018-ci ildə başnazir Nikol Paşinyana Qarabağda torpaqları geri qaytarmağı təklif edib. Bunu Ermənistan başnaziri Nikol Paşinyan parlamentdə çıxışı zamanı etiraf edib. Birinci prezidentin 2018-ci ilin iyulunda mənimlə görüşündə dedikləri sirri açacağım deyən Paşinyan, Ter Petrosyanın torpaqları artıq verməlisən sözlərini xatırladıb. Rusiya prezidenti Vladimir Putinə yeni növ koronavirus infeksiyası əleyhinə peyvəndin ikinci dozası da vurulub. Bu barədə Putin Rusiya Coğrafiya Cəmiyyətinin rəyasət heyətinin iclasında bildirib. Sizi məlumatlandırmaq istəyirəm ki, indi bu zala girməmişdən qabaq peyvəndin ikinci dozasını vurdurdum. Ümid edirəm ki, hər şey yaxşı olacaq. Nəinki ümid edirəm, hətta buna əminəm deyə Rusiya prezidenti vurğulayıb. OPEC-ə üzv olan ölkələr arasında neft hasilatına görə 4-cü olan İran bu ilin martında gündəlik hasilatı 110 min barel artıraraq 2,3 milyon barelə çatdırıb. Beynəlxalq Enerji Agentliyinin hesabatına görə bu, son 2 ilin ən yüksək göstəricisidir. Agentlik İranın bununla Birləşmiş Ştatların sanksiyalarına meydan oxuduğunu qeyd edib. Xatırladaq ki, qonşu ölkə sanksiyalardan əvvəl isə ölkəyə gündəlik 4 milyon barelədək neft hasil edirdi.
Milli Gimnastika Arenası bir ili fasilədən sonra yenidən beynəlxalq yarışlara ev sahibliyi eləyəcək. Nazirlər Kabinetinin müvafiq qərarı ilə pandemiya səbəbindən təxirə salınan və bu ilin mayında keçirilməsi gözlənilən yarışların əhəmiyyəti nəzərə alınaraq tədbirlərin təşkilinə icazə verilib. Bu barədə Azərbaycan Gimnastika Federasiyasının baş katibi Nurlana Məmmədzadə danışıb. Bəli, biz həmin materialı, görüntünü sizə birazdan təqdim eləyəcəyik. İndi isə başqa məsələlər var, müzakirə istiqamətləri, onlarla davam etmək istəyirik. Əslində, biz bu saatda Belarusla Azərbaycan arasında bir sıra istiqamətlərdə imzalanan sazişlərlə bağlı da danışacağıq. Digər tərəfdən sizə ötən saatda da bunun anonsunu verdik və bu saatda da anonslarda da qeyd etdik ki, SOCAR-ın rəsmisinin açıqlaması var idi. Neftin qiymətinin 55-70 dolar arasında bu diapazonda dəyişəcəyi ilə bağlı çalışacağıq ki, bir sıra istiqamətləri işıqlandıraq və hazırda biz iqtisadçı Cəbral Vəliyevlə danışmalıyıq birbaşa bağlantıda. Qeyd etdiyimiz kimi, Belarusla Azərbaycan arasında əməkdaşlıqlar var imzalanan və həm kənd təsərrüfatı nazirləri bir sıra istiqamətdə sənədi imzalayıblar, eyni zamanda xarici işlər nazirləri arasında da belə deyək, əməkdaşlıq haqqında sazişlər imzalanıb. Bunlar əsasən turizm sahəsində və energetika sahəsində də istəyirik ki, təfərrüatı ilə biz məsələni təhlil eləyək və Cəbrayıl bəy artıq bizi birbaşa bağlantıda gözləyir, bağlantımız hazırdır. Cəbrayıl müəllim, xoş gördük sizi efirimizdə. Salam, xoş gördük. Cəbrayıl bəy, deməli bu prosesləri biz də izləyirik diqqətlə və bir daha aydın oldu ki, pandemiya olmasına baxmayaraq Azərbaycandan da Belarusa ixrac məhsullarının sayında bir artım var, məbləğdə bir artım var. Ümumiyyətlə, siz gələcək perspektivləri Azərbaycan-Belarus arasında necə qiymətləndirirsiniz? Əməkdaşlıqlar sırf kənd təsərrüfatı sahəsində davam etməlidir, yəni Belarusda ən çox inkişaf edən sahə budur. Yoxsa müxtəlif istiqamətləri də biz dəyərləndirə bilərik? Rəhman müəllim, əslində Belarusun bir iqtisadiyyatına baxdığımız zaman görürük ki, Belarus dünyada 74-75-ci ən böyük iqtisadiyyata malik ölkələrdən biridir və xüsusilə iqtisadi komplekslik indeksinə baxdığımız zaman Belarusun yeri 34-cü sıradadır. Və bu nə deməkdir? Bu, ixrac məhsullarının çeşidliyi və ya ixrac ölkələrinin çeşidliyi ən yüksək olan ölkələrdən biri olma özəlliyi kəsb edir. Yəni, Belarusiyanın yetərli qədər ixrac məhsulları vardır və müxtəlif sahələri əhatə edir bu. Ona görə Belarusiya ilə iqtisadi müqavilələrin və ya iqtisadi əməkdaşlığın inkişafı maraqlı ola bilər Azərbaycan üçün. Əgər biz baxdığımız zaman Belarusiyanın ixrac məhsullarına siz kənd təsərrüfatı dediniz, bəli kənd təsərrüfatı, amma kənd təsərrüfatı deyil, kənd təsərrüfatı emal məhsulları daha çoxdur, yəni sənaye məhsulları. Bu nədir? Xüsusilə Belarusiya, məsələn, rəqəmlərlə göstərsək, 1 milyard dollara yaxın pendir ixrac edir dünyaya. Və Belarusiya pendir ixracında dünyanın 10-cu ölkəsidir. Top 10-luqda yer alır. Eyni zamanda kərə yağı ixracatçısıdır Belarusiya və dünyanın top 10 sıralamasında 6-7 yerdədir. 500 milyon dollara qədər yaxın ixracı var sadəcə kərə yağı. Eyni zamanda süd məhsulları ixracı var. Təqribən 600 milyon dolları süd məhsulları ixracı var. Bu da böyük bir rəqəmdir. İstər qatılaşdırılmış süd, fermentləşmiş süd, bu kimi məhsullar. Və biz əgər Qarabağın xüsusilə işğaldan azad edilmiş torpaqlarımızda heyvandarlıq məhsullarının, ümumiyyətlə bu sahənin inkişafın nəzərdə tutulacaqsa, bunun sadəcə xammal deyil, eyni zamanda emal, kənd təsərrüfatı məhsullarının emal sənayesi istiqamətində Belarusiya ilə əməkdaşlıq xüsusilə əhəmiyyət kəsb etməlidir. Bundan başqa əlavə olaraq Belarusiya ən böyük kənd təsərrüfatı texnologiyaları, yəni belə desək kombayn və digər kənd təsərrüfatı texnikaları istehsalçısı və ixracatçısıdır. Bu istiqamətdə də əməkdaşlıq çox mühüm ola bilər. Müxtəlif digər istiqamətlər də var. Məsələn, xüsusilə Belarusiya Rusiyadan neft idxal etməkdə, amma daha sonra bu nefti işlənmiş neft
yani rafine edilmiş nefte, neft məhsullarına çevirməkdədir və ixrac etməkdədir. Hətta 5 milyardlıq dollarlıq bir ixracı var bu istiqamətdə. Bundan əlavə olaraq, xüsusilə kənd təsərrüfatı sahəsində istifadə ediləcək gübrələr istehsalçısı və ixracatçısıdır Belarusiya. Yəni biz əgər belə desək, Belarusiya çox da bazar iqtisadiyyatına malik olan ölkə saymazsaq belə, yəni bazar sosializmi deyilən bir anlayışa sahib olsa belə, yetərli qədər kompleks iqtisadiyyata malik olan və yetərli qədər ixracatçı ölkə məhsulları, ixracat məhsulları olan ölkədir. Ona görə iş birliyində xeyli adımlar atıla bilər. Eyni zamanda digər bir belə desək, müəyyən bu xüsusilə Orta Asiya ölkələrinə ən böyük mebel ixracatçılarından biridir. Eyni zamanda tekstil istehsalı və ixracatı da mövcuddur Belarusiyanın. Bu istiqamətdə də əməkdaşlıq. Cəbrəl bəy, az əvvəl emal sənayesi istiqamətində bəzi fikirlər səsləndirdiniz. Biz bilirik ki, Azərbaycanın ixrac əməliyyatlarında xam mal tipli məhsulların çoxluğu müşahidə edilir və biz çalışırıq ki, bu dönəm ərzində də emal sənayemizi inkişaf etdirək. Sırf Belarusla əməkdaşlığımızın bu şəkildə genişlənməsi və potensialımızdan kifayət qədər istifadə edilməsi Azərbaycanın emal sənayesinin yaxşı inkişafına təkan verəcək yoxsa yox? Düşünürəm ki, bəli, xüsusilə qeyd etdiyim sahələrdə, xüsusilə süd məhsulları, yağ istehsalı və ixracı gələcəkdə ola bilər. Bu məsələ biz hal-hazırda yəni kərə yağı idxalçısıyıq. Yəni bu istiqamətdə həm yerli istehlakı əvəz etmə qarşılama, eyni zamanda ixrac potensialına da malik. Xüsusilə qeyd etdiyim sahədə kənd təsərrüfatının emal sənayelərində xüsusi emal sahələrinin açılması, sənayelərinin formalaşdırılması istiqamətində Belarusiyadan təcrübə əldə etmək mümkündür. Bu istiqamətdə təbii ki, bizim ixrac potensialımıza da dəstək verəcək, təkan verəcək anlaşmalar ola bilməkdədir. Cəbrəl bəy, biz sizə çox təşəkkür edirik. Bizimlə birbaşa bağlantı qurdunuz və ümid edirik ki, qeyd etdiyiniz kimi bütün bu imzalanan əməkdaşlıqlar və ikili münasibətlər ancaq inkişafa hesablanar. Çox sağ olun. Tamaşaçıların diqqətinə çatdıraq ki, iqtisadçı Cəbrəl Vəliyevlə danışırdıq. Əsas müzakirə istiqamətimiz Azərbaycanla Belarusun iqtisadi müstəvidə əməkdaşlığı və xüsusən də Qarabağda quruculuq işlərində inkişafda bizə necə dəstək olmaları məsələləri idi. Davam edək. Biz xəbərini verdik. Milli Gimnastika Arenası bir illik fasilədən sonra yenidən beynəlxalq yarışlara ev sahibliyi eləyəcək. Daha ətraflı Gimnastika Federasiyasının baş katibi Nurlana Məmmədzadənin açıqlaması var. Yarışların əhəmiyyətini nəzərə alaraq, Nazirlər Kabineti 2021-ci ildə Bədii Gimnastika üzrə Dünya Kubokunun 7-9 may tarixlərində Aerobika Gimnastikası üzrə yaş qrupları yarışlarının 21-23 may tarixlərində, Dünya Çempionatının isə 27-29 may tarixlərində mövcud karantin qaydalarına və sanitar-epidemioloji tələblərə uyğun olaraq keçirilməsinə icazə vermişdir. Yarışlar tamaşaçı olmadan keçiriləcək, karantin rejiminin tələblərinə tərəfimizdən, Yerli Təşkilat Komitəsi tərəfindən ciddi riayət olunacaq. Bütün müvafiq strukturlarla bu istiqamətdə əməkdaşlıq olunacaq. Ötən saatda biz sizə bir məsələ ilə bağlı da anons vermişdik, bir material təqdim eləyəcəkdik. Söhbət nədən gedir? Deməli, Azərbaycanda koronavirusdan sağalan şəxslər var və bəzən onları belə bir sual maraqlandırır ki, biz koronavirusdan sağalmışıq, indi biz oruç tuta bilərik mi, bunun sağlamlığımıza təsiri məsələləri daha çox gündəmdədir. İndi əməkdaşlarımız bu məsələni araşdırıblar, din xadimlərinin və həkimlərin fikirlərini, mütəxəssislərin rəylərini alıblar. Həmin materialı təqdim Sir deyil ki, immuniteti zəif olan şəxslər koronavirusa daha tez yoluxur və xəstəliyi daha ağır keçirir. Sağaldıqdan sonra antitellər yaransa da, orqanizmdə fəsadları qalır. Həkimlər deyir ki, koronavirusla sağalanlardan yalnız yanaşı heç bir xroniki xəstəliyi olmayan şəxslər oruç tuta bilər. Amma həmin adamlar bu müddət ərzində mütəmadi olaraq həkim müayinəsindən keçməlidir. Covid keçirilmiş bu xroniki xəstəliyi olan insanların Ramazan ayında orucda tutması
daha risklidir. Belediyet yani. Çünkü bunlarda immün sistemi koronavirüs infeksiyasından sonra çok zayıflamış olur. Ve Ramazan ayında da oruç tutmaları onların sağlamlığına daha ciddi fesatlar verebileceğini düşünürüm. Bu sözsüz ki yani genç insanlar, yanaşı kraniçi hastalığı olmayan insanlar, sağalmış insanlar oruç tutabilirler. Din xadimleri bildirirler ki, təkcə koronavirusdan sağlanan şəxslər yox, həmçinin digər ağır xəstəlik keçirən insanlar da oruç tutmadıqlarına görə narahat olmamalıdır. Hamiləliyin son dövrünü yaşayan qadınlar, uşağa süd verən analar, şəkərli diabet və digər xroniki xəstələr də bu qəbildən sayılır. Təkcə korona xəstəliyi yox, ümumiyyətlə ağır xəstəliklər keçirən insanların bu məsələdə məhz tibbin göstərişinə əməl etmələri tövsiyə olunur. Əgər həkim və yaxud bu sahədə hər hansısa bir mütəxəssis həmin insana oruç tutduqda onun bədəninə, sağlamlığına yenidən fəsad törədəcəyini əminlik yaradmaq fikrini bildirərlərsə, təbiidir ki, həmin insan Ramazan orucunu tutmamalıdır. Xatırladaq ki, keçən il Ramazan ayından sonra yoluxma sayında ciddi artım müşahidə olunmuşdu. Hətta bəzi mütəxəssislər bunu insanların fiziki olaraq zəifləməsi, immunitetin aşağı düşməsi ilə əlaqələndirmişdi. Mövzunu davam edirik. Biz təbii ki, COVID-19 mövzusundan və vaksinasiya prosesindən söhbət gedir. Bu mövzuya davam eləmək istəyirik. Həmkarlarımızın vaksinasiyasına başlanılıb, elə biz özümüz də bugün efir bitəndən sonra yəqin ki, vaksinasiya prosesində birbaşa iştirak eləyəcəyik. Görək, həmkarlarımızın peyvəndlənməsi prosesi necə gedir? Ümidvaram, bizim gözümüz qorxmayacaq və müsbət təsir bağışlayacaq. Hazırda Faiq Kərimoğlu birbaşa bağlantıda media nümayəndələrinin, jurnalistlərin peyvəndlənmə prosesini bizə təqdim eləyəcək. Faiq, hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir olsun, Rəhman. Hər vaxtın xeyir, Fidan. Hər ikinizi salamlayıram. Bəli, bugündən daha doğrusu artıq aprel ayının 9-undan Azərbaycanda jurnalistlərin, daha dəqiq isə kütləvi informasiya işçilərinin vaksinasiyasını prosesinə başlanılıb və bugün də artıq növbə ARB, ARB 24 və ATV telekanalının əməkdaşlarına çatdı. Bugün mən ARB 24 televiziyasının əməkdaşı, müxbir vəzifəsində çalışan bir əməkdaş olaraq özüm də vaksinasiya olunacağım və bu prosesi milyonlarla insanın qarşısında edəcəm. Və mən hazırda vaksinasiya stoluna yaxınlaşıram. Qeyd edeyim ki, mən canlı yayından öncə qeydiyyatdan keçmişəm və qeydiyyatdan keçib bütün tibbi prosedurlardan keçdikdən sonra vaksinasiya otağına yaxınlaşırıq və həkim bizi vaksinasiya edəcək. Hər vaxtınız xeyir olsun, həkim, yorulmayasınız. Rəhman və Fidan, qeyd edeyim ki, mən yəni, bu bir il ərzində koronavirusa yoluxmamışam və özümü ən yaxşı şəkildə qoruyan vətəndaşlardan biriyəm. Və həkim, icazənizlə, mən flakonu göstərmək istəyirəm insanlara. Kiçik bir həcmdə Sinovac şirkətinin istehsalı olan koronavac vaksini jurnalistlərə tədbiq olunur. Gün ərzində 50-60 arası kütləvi informasiya vasitəsinin işçisi Azərbaycanda vaksinasiya olunur və ötən gün açıqlanan rəqəmlərə görə vaksinasiya olunanların sayı 170-dir və bu rəqəm də gündən günə artır. Vaksinasiyadan sonra 30 dəqiqə ərzində məntəqədə gözləmək lazımdır. Ola biləcək hər hansı bir xoşa gəlməz hadisənin qarşısını almaq üçün bu addım atılır. Və indiyə qədər Azərbaycanda da vaksinasiya olunanların sayı, həm birinci, həm də ikinci dozan qəbul edənlərin sayı ayrı-ayrılıqda daha doğrusu. Ümumi olaraq indiyə qədər 1 milyon 200 mindən çox doza vaksin Azərbaycan Respublikasında vətəndaşlara tədbiq olunub. Və hazırda mən koronavirus əleyhinə olan peyvəndin birinci dozasını qəbul etdim. Həkim, qısa bir sualım olacaq, neçə gün sonra ikinci dozanı qəbul edəcəm? 28 gün sonra ikinci doza təyin olunur. 3 gün ərzində buna heyəsi olunur. Fiziki işdən çəkinmək lazımdır. Belə ya nadir hallarda yerli reaksiyalar ola bilər, subfebril temperatur ola bilər, qolda ağrı ola bilər. Yəni o da çox nadir hallarda, çox rast gəlinmir. Yəni hələ ki biz qarşılaşmamışıq belə bir şeydə. Təşəkkür edirəm. Həkim, çox sağ olun. Bir daha təşəkkürlər. Və bizim vaksinasiya prosesimiz burada sona çatdı və bütün həmkarlarımı vaksin olmağa dəvət edirəm, peyvənd olmağa dəvət edirəm. Və bir daha qeyd edeyim ki, jurnalistlərin vaksinasiyasına Azərbaycanda bu ayın, aprelin 9-undan başlanılır və proses davam edir. 18 yaşdan yuxarı jurnalistlərin vaksinasiya olunması
hədəflənib. Çünki jurnalistlər bilirsiniz, hədəf kütləsinə aiddir, hansı ki bütün gün insanlarla kontakta olurlar və daha çox insanlarla kontakta olduğu üçün virusa yoluxma riski də yüksəkdir. Buna görə də jurnalistlərin vaksinasiyası ilk mərhələdə də həyata keçirilir. Hayır, bir sual, və Fidan, bir sual vermək istəyərdim. Sizə çatdırmaq istədiklərim bu qədər. Bir sual ünvanlamaq istəyərdim sənə. Bilirik ki, vaksinasiya Azərbaycanda könüllüdür, eyni zamanda həm də jurnalistlər üçün. Həmkarlarımız vaksinasiyaya meyillidirlərmi? Yəni, olduğun ərazidə jurnalistlər gəlib vaksinasiya etdirirlər, yəni çoxluq təşkil edir onların sayı. Bəli, Rəhman, bizim hazırda olduğumuz otaq vaksinasiya otağıdır və insanlar arasında sıxlıq olmasın deyə burada vətəndaşları, jurnalistləri bir-bir qəbul edirlər. Ancaq öncə qeyd etdiyim kimi 3 televiziyanın əməkdaşları, həm ARB, həm ARB 24, həm də ATV Telekanalın əməkdaşları vaksinasiya olunur. Yəni, buna görə də sıxlığın qarşısını almamaq üçün hazırda otaqda biz varıq. Bizdən sonra digər əməkdaşlar da vaksinasiyaya gələcəklər. Çox sağ ol, Faiq. Minnətdarıq sənə. Uğurlar arzu edirik. Həm də bütün həmkarlarımıza. Həm uğurlar arzulayırıq, həm sağlam həyat arzulayırıq. Bəli, can sağlığı çox vacibdir. Bugün də vaksinasiya prosesi yenə uğurla, sürətli şəkildə davam etdirilir. Həmkarımız Faiq Kərimoğlu elə canlı yayımda peyvənd olundu, birlikdə izlədik. Biz isə başqa istiqamətlərdə müzakirələrimizə davam edək. Belarus-Azərbaycan münasibətləri gündəmin əsas mövzusudur və sizə xəbərini verdik ki, artıq bir sıra istiqamətlərdə iki ölkə rəsmiləri arasında sazişlər də imzalanıb. Bunlardan bir istiqamətdə turizm sahəsindədir, hansı ki, hər iki ölkənin xarici işlər naziri bu sazişi imzaladılar. Maraqlıdır ki, Belarusla Azərbaycan arasında bu istiqaməti necə inkişaf etdirmək olar? Biz və bu məsələni müzakirə etmək üçün turizm ekspertini birbaşa bağlantıda efirimizə dəvət etmişik. Biz hazırda Rəhman Quliyevlə danışacağıq. Rəhman bəy, xoş gördük sizi efirimizdə. Xoş gördük, Rəhman. Azərbaycan və Belarus arasında turizm sahəsində də bir sənəd imzalandı. Bilmək istəyərdik ki, xüsusən də Azərbaycanın turizm imkanlarının inkişafı baxımından bu sənədin imzalanması nə dərəcədə əhəmiyyətlidir və Belarus və ya Belarusdan biz hansı təcrübəni öyrənə bilərik? Aydın da, ümumiyyətlə bilirsiniz, Belarusiya bizə çox yaxın dost ölkədir. Bizim Belarusiya ilə xüsusi olaraq Belarusiya ilə çox yaxından sıx iqtisadi əlaqələrimiz var. Həmçində turizm sahəsində pandemiyadan qabaqçı dövrə nəzər salsaq, görərik ki, Belarusiya ilə Azərbaycan arasında böyük çapda turist mübadiləsi var idi. Azərbaycandan Belarusiya müalicəvi əhəmiyyətli sanatoriyalar mövcuddur. Belarusiyada Belarusiya gedirdilər. Azərbaycan vətəndaşları da müalicə əhəmiyyətli, müalicə xarakterli sanatoriyalara. Həmçinin Belarusiyadan Azərbaycana turist gəlirdi. Bugünkü gündə memorandum imzalandı. O memorandum da bir daha sübut edir ki, biz Belarusiya xalqlar bir-birinə daha yaxın olacaq. Bugündən sonra bir-birinin daha yaxın mədəniyyəti öyrənəcəyi. Həmçinin hesab edirəm ki, gələcək dövrlərdə də, yəni pandemiya bitdikdən sonra biz yeni bazarlar üzərində işləyəcəyik. Nəinki Belarusiya, digər ölkələr üzərində də pandemiyadan sonraki dövr üçün, turizmin reabilitasiyası üçün, turizmin potensialını genişləndirmək üçün başqa digər ölkələrlə də turizm memorandumu imzalayıb, turizm müqavilələri imzalayıb, qarşılıqlı turizm mübadiləsini daha sürətli inkişafına nail olmalıyıq. Rəhman bəy, bir məsələyi də sizin şərh verməyinizi istərdi. İşğaldan azad edilən ərazilər də təbii ki, iki ölkə arasındakı danışıqlarda ən prioritet istiqamətlərdən biri idi. Böyük ehtimal ki, bu turizm sahəsinə də şamil ediləcək. Belarus bizim üçün hansı töhfələri verə bilər işğaldan azad edilən ərazilərdə və turizm infrastrukturunun qurulmasında belə deyək, payı ola bilər sözü gedən ölkənin? Ki, bilirsiniz, ümumiyyətlə 44 günlük bizdə vətən müharibəsi dövründə bizə dəstək olan dost ölkələr sırasında Belarusiya da var idi. Təbii ki, bugünkü gündə Qarabağın işğaldan azad olundan sonra orada Qarabağın reabilitasiyası dövrü zamanı Belarusiyanın da payı ola bilər. Belə ki, dost qardaş ölkənin belə deyim, müasir üslubda termal xarakterli sanatoriyaların inşasında onların kifayət qədər təcrübəsi var. Bu sahədə biz onların təcrübəsindən istifadə edib. Zəngilan, Qubatlı, Laçında, Turçlu, Kəlbəzərdə isti su sanatoriyalarının inşasında Belarusiyanın təcrübəsindən yararlana bilərik və onlar da öz
həmin o təcrübəsini aşılaya bilərlər. Aydındır. Rəhman bəy, çox sağ olun. Bu elə bir mövzudur ki, gərək biraz da araşdırılsın və konkret istiqamətlər bəlli olsun. Təbii ki, bir dəfə sizi studiyamıza dəvət edərik və üz-üzə bu məsələni daha detallı şəkildə müzakirə edərik. İlkin rəylər maraqlı idi. Buyurun, buyurun. Bir şey də qeyd eləmək istəyirəm. Ümumiyyətlə, Azərbaycanda son ildə pandemiyadan öncəki dövrə nəzər salsaq, yəni bizim də Azərbaycanın da kifayət qədər yəni, termal sanatoriyaları mövcuddur. Naftalanda, qal altında, bilirsiniz, bunlar da yəni, öz təcrübəmiz də var. Ancaq yenə də beynəlxalq təcrübəyə əsaslanıb daha müasir formada inkişaf elətdirsək daha yaxşı olar. Nəzərə alsaq ki, Qarabağ bölgəsində, ümumiyyətlə Zənginanda, Kəlbəcərdə, Laçında yeraltı mineral yataqlar var ki, hansı ki onları biz yaxın gələcəkdə, yaxın 10 illiklərdə biz ümumiyyətlə o bölgədə sanatoriya tipli otellərin tikilməsinə daha üstünlük verməliyik və bunu mən zəruri hesab edirəm. Rəhman bəy, minnətdarıq. Çox sağ olun. Çox sağ olun, uğurlar arzulayırıq sizə. Aha. Tamaşaçıların diqqətinə çatdıraq ki, turizm eksperti Rəhman Quliyevlə biz birbaşa bağlantıda söhbət eləyirdik. Əsas istiqamətimiz Belarusla Azərbaycan arasında turizm sahəsində imzalanan saziş idi. Gözləntilər nədən ibarətdir? Turizm eksperti kimi Rəhman bəy öz təhlillərini bizə təqdim etdi. Başqa məsələlər də var, yenilənən xəbərlər, onlardan da sizi xəbərdar etmək istəyirik. Yerli bir xəbərə diqqəti çəkim. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Sabunçu rayonu Ramana qəsəbəsi daha 30 şəhid ailəsi və müharibə əlinə mənzillər təqdim eləyib. Bu arada, bəlkə neftin qiymətindən də danışaq. Neftin qiymətində bizim üçün çox vacibdir. Bəli, bizim üçün vacibdir bu. Bayaq da məlumat verdi ki, 0,92%-lik bir artım var. 63 tam, daha doğrusu 63 dollar 53 sent təşkil edir neftin qiyməti. Bir neçə saniyədən sonra bu barədə rəsmi şəxslərlə ətraflı məlumat, ətraflı müzakirə aparacaq. Sokarın sözçüsü İbrahim Əhmədovdan soruşacaq. Onun bir açıqlaması olmuşdu. 55-70 dollar ətrafında neftin qiymətinin dəyişəcəyi istiqamətində və bu barədə danışacaq. Mən sizə az əvvəl yerli bir xəbəri diqqətinizə çatdırdım. Şəhid ailələrinə və müharibə əlillərinə evlərin təqdimatı ilə bağlı söhbət Ramana qəsəbəsində verilən evlərdən gedir. Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbidov bildirib ki, ümumilikdə indiyə də şəhid ailələrinə, müharibə əlillərinə 9460 mənzil və fərdi ev verilib. Bugün növbəti 30 nəfərə mənzillər təmin olundu. Qeyd olunan sərəncam çərçivəsində nəzərdə tutulub ki, 11 min nəfərə, bu kateqoridan şəxslərə mənzillər və fərdi evlər verilsin. Artıq mənzillərin verilməsinə başlanılıb fevral ayından olaraq. Fərdi evlərin də tikintisinə yaxın vaxtlarda başlanılacaq. Yəni ilin sonuna kimi nəzərdə tutulub ki, 3000-ə yaxın bu kateqoridan şəxslər mənzillər və fərdi evlərlə təmin olunsun. Cari ildə artıq 300-ə yaxın adam mənzillərlə təmin olunub, amma bu günə kimi Nazirlik tərəfindən müharibə əlillər və şəhid əlillərinin 9000-dən çox adama mənzillər və fərdi evlər verilmişdir. Yəni bildiyiniz kimi şəhid əlillərin və müharibə əlillərin mənzil təminatı, sosial müdafiəsi daim ölkə rəhbərinin diqqətindədir və müxtəmadi bu proqramlar həyata keçirilir və qeyd etdiyim kimi bu proqramlar nəticəsində 9000-dən çox bu kateqoridan şəxslər mənzillərlə və fərdi evlər təmin olunub. Cari ilin yanvar ayının 25-də verilmiş sərəncam çərçivəsində isə həm yerli icra hakimiyyəti orqanlarında növbədə dayanmış müharibə əlilləri və şəhid əlilləri, həmçinin 2020-ci il vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailə üzvləri, hansılar ki növbəyə dayanacaq və müharibə əlilləri 2020-ci il Cəfər müharibəsində əlil olmuş şəxslər növbəyə dayandıqca onlar da bu proqram çərçivəsində mənzillərlə təmin olunacaq. Vaxt itirmədən biz istəyirik ki, Sokarın sözçüsü İbrahim Əhmədovla bağlantı quraq və onun verdiyi açıqlama ətrafında məlumatları alaq. İbrahim bəy, eşidirsiniz bizi? İbrahim bəy. İbrahim bəy bir neçə saniyədən sonra qoşulacaq. Bir daha vurğulayaq ki, belə bir proqnoz var idi ki, 55-70 dollar arasında dəyişəcək neftin qiyməti 2021-ci ildən söhbət gedir. Artıq. Mənə maraqlıdır ki, hansı amilləri nəzərə alaraq İbrahim bəy belə bir fikirlər səsləndirib. Bizim bağlantımız hazırda alındı. Səhv etmirəmsə İbrahim bəy, bir daha sizi salamlayırıq. Efirimizə xoş gəlmisiniz. Salam. Xoş gördük.
İbrahim Bey, neft qiymətlərinin 2021-ci ildə 55-70 dollar arasında dəyişəcəyini vurğulamışsınız. Bizə maraqlıdır, təsir edən faktorlar hansılardır və hansı səbəbdən 55-70 aralığı qiymət təxmini olaraq götürülüb? Təşəkkür edirəm. Hazırda biz görürük ki, ilin əvvəlindən neftin qiyməti artıq elə bu diapazonda sabitləşib. Bir tərəfdən dünyada tədricən tələbatın bərpa olunması buna təsir göstərdi, lakin dünyada tələbatın bərpa olunması ilkin gözləntilər qədər də olmadı. Digər tərəfdən buna görə bəzi insanlar, hətta bəzi təhlilçilər hətta neftin qiymətinin daha yüksəklərə qalxacağını ümid edirdilər. 80-90-100 dollara qədər qalxması ehtimalından ilin əvvəlində danışanlar var idi. Lakin burada vacib məsələ budur ki, neftin qiymətinin hazırda bu səviyyədə olmasının əsas təsir edici faktorlarından biri OPEC Plus, OPEC Plus'un formatında verilən qərarlardır. Yəni, təklifin məhdudlaşdırılmasıdır. Tələbat özü-özünə kifayət etmir ki, bazarda deyək, təbii olaraq mövcud olan neftin təklifi bu qiymətin bu səviyyədə təmin edilsin. Buna görə hasilatçılar neftin hasilatını məcbur olub müəyyən qədər azaltmalı oldular. Ötən ildən bunu azaltmağa başladılar. Bu ilin əvvəlində isə həmin neftin azalılması nəzərdə tutan kvotalar, məhdudlaşdırıcı kvotalar müəyyən qədər yumuşadılmalı idi. Lakin bu yumuşadılma biz gördük ki, baş vermədi. Hətta Səudi Ərəbistan əlavə olaraq könüllü gündəlik 1 milyon barəl hasilatını da azaltmışdı. Və bütün bunlar bunu göstərir ki, bir tərəfdən tələbat gözlənilən qədər hələ bərpa olunmur. Lakin onun il ərzində artıq bərpa olunmasına ümid var. Bu ona görə də OPEC Plus artıq may ayından etibarən hasilatın tədricən artırılması ilə bağlı qərar vermişdi. Və hasilat artıracaqmış. Sizin nəsə sualınız olacaq? Elə başa düşdüm. Yox, yox, İbrahim əlim, davam edin fikirlərinizə. Bəli. Deməli, OPEC Plus təşəbbüsü, OPEC Plus təşəbbüsündə birləşən ölkələr qərar verdilər ki, may ayından etibarən və yay aylarında hasilat tədricən artırılmalıdır. Nəyə görə? Çünki tələbat artımı gözlənilir. İl ərzində dünyada iqtisadi artım 6% civarında artıq gözlənilməkdədir. Lakin biz gördük ki, ilin əvvəlindən bu gözləntilər hələ tam olaraq özünü doğrultmamışdı. Çünki inkişafı əsas məhdudlaşdıran faktor, yəni pandemiya, hələ də qalmaqdadır. Vaksinasiya prosesi bir çox ölkələrdə axsayır, yəni ləngiyir. Biz görürük ki, hələ inkişaf o qədər də sürətlə, yəni gözləntilərimizi doğrultmamışdır. Buna görə də bu risk mövcud olaraq qalır. İstisna deyil ki, gələcək aylarda da müəyyən ləngimələr olsun bu prosesdə, yəni proqnozlar özünü doğrultmaya da bilər. Lakin ötən ayların təcrübəsi həm də bunu göstərdi ki, OPEC Plus təşəbbüsündə iştirak edən ölkələr bazara müdaxilə etməyə hazırdırlar, vəziyyəti daim onlar nəzarət altında saxlayırlar və lazım gələndə onlar hasilatı məhdudlaşdırmağa çalışırlar. Hətta müəyyən qədər öz maraqlarından, yəni bazar payı baxımından, bazar payına malik olmaq baxımından olan maraqlarından keçməyə də hazırdırlar yeri gələndə. Əsas bunların hədəfi odur ki, neftin qiyməti məqbul səviyyədə müəyyən edilsin. Yəni, yaxın aylarda, təkrar bazarda nəsə baş verərsə, məsələn, inkişaf ləngiyərsə, tələbat istənilə lazım olan olduğu qədər inkişaf etməzsə, artmazsa, onda həmin ölkələr yəqin ki, kvotaların sərtləşməsinə baxa bilərlər, ya hər hansı başqa adımları ata bilərlər. Düzdür, həmin ölkələr arasında neftin, yəni sonsuza qədər qiymətinin artımını istəyənlər də var. Yəni ki, 100 də olsun, 150 də olsun, 200 də olsun, bunu istəyənlər də var. Bunu istəməyənlər də var. Nəyə görə? Çünki digər tərəfdən başqa bu təşəbbüsdə iştirak etməyənlər onların qurbanlarından, bu ölkələrin verdiyi qurbanlarından istifadə edə bilərlər. Söhbət konkret olaraq şist dirt hasılatçılarına gedir.
Bu ölkələr də onları diqqətlə izləyirlər. Baxırlar ki, Amerikada neftin hasilatı artırma, artmırmı? Onlar artırmaq istəyirlər və bu yaxınlarda şist neft hasil edən şirkətlərdən biri, birinin rəhbəri OPEC Plus təşkilatına öz minnətdarlığını bildirmişdi ki, onlar bazarı bu şəkildə tənzimləyə biliblər. Çünki görünür ki, bu onların da marağındadır. Ancaq həmin şirkətlər, şist neft hasil edən şirkətlər ABŞ-da hasilatı təkrar bərpa etməyə başlasalar, onda təklif də, yəni təklifin artımı OPEC Plus-un nəzarətindən çıxar və qiymətin aşağı düşməsi ya qaçılmaz olacaq, ya da OPEC Plus daha böyük qurbanlara getməli olacaqdır və keçmişdə biz görmüşük ki, zaman-zaman OPEC Plus təşəbbüsündə iştirak edən ölkələr yəni bunun əleyhinə, yəni bu ssenarinin əleyhinə olaraq hasilatın təcəmmüləşdirilməsindən keçmişlər, bunu dayandırmışlar və neftin qiymətinin düşməsinə səbəb olmuşdur. İbrahim bəy. Lakin belə bir düşüş olsa da bu uzun müddətli olmaz. Ona görə mən dedim ki, qısa müddətli dalğalanmalar ola bilər. Lakin bax bu faktorlar bir tərəfdən neftin qiymətinin həddən artıq çox artmasını istəməyən ölkələr var. Digər tərəfdən İbrahim bəy, vaxtımız çox azdır, hətta vaxtımız yekunlaşıb. İstəyərdim fikirlərinizi yekunlaşdırasınız. Bitirəsiniz fikirlərinizi. Bax bu diapozonda yəqin ki, inkişaf edəcək. Çox sağ olun, biz sizə təşəkkür edirik İbrahim bəy, bizim efirimizə qoşuldunuz, fikirlər səsləndirdiniz. Tamaşaçıların diqqətinə çatdıraq ki, Sokarın sözçüsü İbrahim Əhmədovla danışırdıq. Elə burada ikinci saatımızda yekunlaşdırırıq, növbəti saatda fərqli istiqamətli müzakirələrlə qarşınızda olacağıq. Hələlik.